Mesela bunu hiç tatmamışım. Sen hassasın kadar dayalı. Hala. Aşkım. Götürme özünü. Bunda ne de var? Həvəsim olsa getməyə deyirdi. Mənə zəhv vurarsınız oradan çıxanda. Hə. Baxaram da. Nə? Şimdi evə əl gəzdirim biraz. Həvəsim olsa deyirəm. Mən baxaram da. Sən mənə zəhv vurarsan. Yox, sən mənə zəhv vurarsan ikimiz başlayarıq da. Ki sənin Həfsələn var. Mən həkiminki çox olsa biraz başlayardı. Yox, mən geçəyəm. Sən itaq deyəsən Həfsələ. Yox. Sən istək istəmirsən getir. Sən mənə işitməlisən. Mənim həfsələm olsa gedəcəyim. Sən onsuz istəmirsən. Konkret istəmirsən onsuz. Yox, burası yorulmadım ona görə. Hələ heç də yorulma. Yorulmasan deyərsən heç. Olmasa heç də var. Dəmək. Həm də fokusdadır. Hələ. Nəyə? Görürsünüz belə. Öpülməyi sevən bir insan var da bu. Sevir də sevir. Maması bana sincini öpsün. Gözdeyin de. Salamlaşım benim. Salam dostlar. Ne de siz inşallah yaşarsınız. Şükür biz de yaxşıyıq. Şükür yaxşıyıq. Hava cil getdi. Banisiyam. Ben öldürüp ev temizleme istedim. Biraz el gezdirme istedim. Böyle ne fikrim var idi. Magazine gitmek. İlim ayakı. Onu da deyirdim halıya. Bayağıları. Mən də həvəsim qaçdı getməyə. Sonra xal dedi mən də gedib bir yerə gəldi, ikinci bir yerə gedəndə adam yorulur. İndi ona görə dedim baxarıq da bəlkə həvəsə gəldik. Xal da bəlkə yorulmadı, gedərik. Eyni şey dünənə baxmısan, bu gün də baxırsan sən. Getməyə, getməyə. Getməyə? Sən istəmirsən getək. Nə yaxşı. Nə yaxşı. Da prosta takılıyor kulaçı. Mən istəyirəm mənim şorçu kimi olsun. Kupiçilər. Biz ancaq nəzi sən almağa getməliyik də yəni. Da hı, nə sizdə fark çox pahalı da var. Yaxşı da alar. Sizdə getsək alarıq. Bir dənə ştanı var. Bir dənə yoxdur ayan. Sənin heç kəsin olmayan qədər ayanın şalvarı, platyaları var. Heç birini bəyənib geyinmir. Hə, belə də geyinəndə bir paltar əyninə çıxartmır. Adam eləcə ki bu. Ayan, yalan danışma. Sənin öz razmeri də var. Xırdası da var, böyüyü də var. Çünki Aysel boyu uzun olduğuna görə Aysel həddindən artıq tez-tez paltar alınır. Həqiqətən də mən baxır vaxtlar belə nəsə azalmağa başladım da. Yəni həm karantin, həm elə digərlərə gedilmədi. Çox da belə vacibli görmədim. Adam bəzən həqiqətən də dozasını artırır, sonra almayandan sonra baxırsan ki, elə almasan da olarmış. Aysel'in əksinə az olur, çünki Aysel'ə alınır, hərdən alınır. Ayanın yığılıb qardirobdur, hazır qardirobdur. Ayanın paltar tapanda gedirik, Aysel'in özünə balacalaşmış paltarların içindən. Nə qədər platyaları, şalvarları, şortikləri də var idi, şortikləri istəmir geyinmək. Bax, o qədər cins şalvarlar var, hamısı yığışdırmışam. O deyir dardır, bu deyir udoblu deyil. Var da çoxdur. Bəlkə onları çıxadıq bir üzə yerə bir dənə yoxlayasan. Bəlkə rahat olacaq. Şortiklər. Hatta hansı cəzki sadikdə, pomiyaş, bilisiyaşı bir almışdı. Bıra da vitəli, lazımdır. Hər şey, neçə dənə var? Bilisiyaşı da var. Bıra da vitəli, işə bir də şip itəli mənə. Hatta kaputta storaj qarşınırdı. Sonra lazımdır, may kaçırdı. Obrisi cinslər de helə olacaq da. Obrisi cinslər de helə olacaq. Ha, bütün cinslər helə olacaq. Qarşınaz qalib. Miskanın içində. Nə görəm.
Всем привет! И хочу вам показать, как хорошо знаю английский. Нашла вот такую вот строчку. Я ее буду говорить вам. Значит, да. То есть правильно. Мама, не чейсан базара? Да, если мама скакопис. Мен яны эв йыгыштырмагым дейсен, тәхирә салдырам вә җидерәм базара. Әсендә чыгып бер аптека җитмәле идем. Tez, sonra fikirleştim ki apteke geç, sonra bir de bazara da gitmem fikrim var. Elə ayağınla dedim, gedək, heç xalanın görünür ki, mağazına gitmək bir şey yoxdur, həvəsi yoxdur. Elə mən onda bazara gedim, əldən çıxardım, həm də apteke girəcəm, rastvor almalıyam, inqaliyyatçı rastvoru, Orxan demə nə, dərmanı alıb, buruna fıskırdanı alıb, heç nevroloqu yazdığını da almayıbdır, bunları aldı. Biz ayağını gedirik bazara. Mən yuxarı bağlayacağım. Mən aşağıyı bağlayacağım. Mən yuxarı bağlayacağım. Bak, kapını açıp bağlayıp çıxacaq, mən qalacağım kapıda. Baxın, baxın. Sansın strašnı. Ləçələm aynasını. Sədələ ispəşdi. Sağ ol. Spasiba. Pəydəm tuvaletlə bumalı. Burdan yox, magnitdən al. Soska yiyir bu uşaq, balacadır. Əvvəl bizim də vaxtımızda var idi bu soska küpa küpslarına. Koftanla da rəngi uyur ha ya. Bazarda qutardıq, gəldi yenidir. Mağazinə girdi. Mənim də asım qutarıb da acım. Normal o ağ olanlardan, duru olanlardan alıram. Ondan çay dəsmallarımı istifadə edirəm. Yoxdur. Məcbur bundan alacağım paltar maşını üçün. İtək onu da elə. Yəni, qoyurdum asa. Sonra paltar maşını atırdım. No, belə eləyərəm da. İçinə tökürəm. Yoxdur, məcbur. Bir pors asız yumuşam deyə üstlərində ləkələri qalıbdır. Gələk təzdən ala atam yüya. Gedək ayağın. Çox fırlansaq, çox gelir. Götürəcək boş-boşuna. Elə bir şey lazım deyil. Gedək, gedək. Aysel'in saçına yağ baxıram. Başım çıxmadı amma. Bunlar məncə bundan olar da. Bunun tərkibində yağ var. Burada qeşəcə göstərilmir. 6 yağ. Yazılıbdır. 6 cürə yağ var içində. Bu prosta bir cürədir. Niyə fokusdamır? Skit qaynandı özdə hamısı. Bir də belələri var. Bunlar mən belə başa düşürəm ki, yağsızdır. Çünki bu sırada durub, mən də Pantene-nin bunlardan istifadə eləmişəm. Bunlar əslində yaxşıdır, amma yağlı deyil. Yəqin ki, yağ bulardı. Yəqin ki, yox, elə yağ bulardı. Bundan alım görüm. Rıhan da olar, Aysel xanım. Biz indi gedirik evə mama ilə. Mama çox paketləri aldım. Mən zinavat edərim ki, çox aldım. 1, 2, 3 paketdim. Məndə də nə olim? İndi biz gedirik evə. Evdə də Aysel nənə ilə. Yemek pişirmeli. Bu nasıl?
Hiç hoşlamadım şeydi. Uşaqları elətdirəndə belə hələ uşaqlara belə həşləm çatmırdı oturub onları gözləyincə. İndi də özüm dərmanda azlığı var. Belə ağzıma belə burnuma, boğazıma belə acı kimi bir şey gəlir. Yuyum, qoruyum. Məndən inqaliyyətən mənə yazılan dərmanı soruşmuşdular. Onu unutmuşam hansı. Hansı videomun altına yazmışlar? O ya. Az oldu hər yerim. Hansı videonun altına yazıldığını da unutmuşam. Bir tərəfdən də nə qədər düzgün olar, olmaz göstərməyim antibiyotikdir. Düzgün antibiyotikdir. Yəni bilmirəm. Yəni sizdə ziyanı da olmaz. Yəni antibiyotik bədər qorun boğaz. Amma hər insanın düzgünləri də organizması. Və heç sizə düşməyəcək. Nə bilmək, bəlkə heç sizə ehtiyac deyil o dərman. Nə bilmək, göstərmə məsələdə qalmışam tərəfdə. Göstərməyəcəm. Amma çox istəyirsə, yorum yazar heç nə. Yorumda bəlkə adını yazaram dərman. Yəni, belə videoda istəmirəm göstərmək. Amma öz inqaliyyəsi rastivor lazımdır. O rastivorla da həmən antibiyotik qarqırsa, bir yerdə. Onun da eləmək qaydası var. Məsələn, mənə bütövünü necə bilimdir? 3-dür. Yəqin ki, mən bildiyim yarım yazıbdır. Mən məsələn, yarısını bir elədim. Hə, 2.5-dir. Mənə bildiyim yarım deyibdir. Ayda, mən çox döydüm, yox, əstəq düz döydüm, 2 döydüm, hə, yarı elədim və mən normasından yarı elədim. Yəni, 2 dəfə nə deyib elə, ya 2 dəfə, ya 1 dəfə, indi mən bilmiyorum, bəlkə yarısını bölüb xaladenka, uca hazır olanı antibiyotiki xaladenka qoymuşam. İndi onu ya axşam elə, bir səhər bir axşam eləyərəm, ya da gündə bir dəfə eləyərəm, belə. Sağ ol, sən necəsən? Ayşə gəl, yolluyam şeyə, pendir alsın. Çezir eləməyə, çezir salatı. Mən də beləmsən. Mən sağdım elə. Mən də güya pendir alacaqdım. Bazardan dedim, şey, sonra adam beş ağrı olanda sonra hər şey yadına. Yəni bir tör qadıqasa durmuşdum. Bir qız almışdı biz aldığımız pendirlərdən. Baxdım, dedim şeydi, qayrım da kənanda götürüm, sonra dedim aşırıya. Əslində var idi, evdə qutarıbdı, tost eləyirdim var idi axı pendir. Olmamış, yoxsa. Mən deyim, beyləmsə deyirəm, hazırlaşım, durum, gedim, yeyim. Gəlirdim, həzir yeməyə. Mən inqaliyyət eləyirdim. Gəldim, çəzir salatı hazırlamağa, deməyincə pendirim var imiş evdə. Sonradan yarıma düşdü. Ətim toq qaynamışı hazırdır. Yəni, hər şey bir-birinə doğrayıb qatmaqdır. Məsələn. Thank you.
bitti. Bitti hazırım. İndici de yiyey. Aparım öyle. Bütün salatları biraz saxlayıb özünə gələndə, hər şeyi çəkəndə ləzzətli olur. Amma Caesar salatını tez yemək lazımdır. Çox qalanda su buraxır. Qəşəng olmur. Buyur, bu da sənin salatın. Ye. İndi kommentariyalardan bir nəfər qəndə soruşmuşdu ki, xala qəndə nə təpişirir, nə ölçüsünü, nə qədə su, nə qədə qənd tökür, pesox tökür. Onda xaladan yeni bir dənə intervyu alırıq qəndin reseptini. Buyurun. Pesoxdur, sudur da. Suyu az tökürsən, çox qaynayır. Belə az tökürsən, az qaynayır, çox tökürsən, çox qaynayır. Biraz da elə bir şey bərkiməmiş götür. Tök padnosun içində, padnosun içində qaşıqla belə elə bərkisin. Çox o qaynayanda nə halda olur qaynayanda götürürsən sən? O nədən mən o nətən başlasam, mən onu gəlib pişirəm. Köpüklənir deyəsin üstünə. Hədə biri var, bərk köpüklənir, təmiz ağarır. Onda tez bərkiyir. Biri də var ki, belə qaşığı götürürsən, qaşığın üstünə belə acana bulaşır da elə bir şey. Az qət deyir. Hədə qət deyir, üstü belə bərkiyən təhər olur qaşığın üstü. Onda götürürsən, padnosun içində tökəndən sonra mən orada belə biraz qarışdırıram, belə elədiksə elə bir ağarır padnosun içində. Ondan sonra da üstünü tapdalayırsan, füsü. Soyur, çevirib, doğrayırsan. Hə, onu gəlir görə də, indi on. Bir gün pişirəndə onu da çəkir. Hətta Cavanşirdən də soruşmuşlar, dedim reseptini, dedim gəlir görələr, mən nəyəm onu nə təhər başlasam. Xalaz onu burada pişirib da qənd. Lazım deyir hələ ki, bir dəhə də pişirəndə çəkərəm. Mən deyirəm, bəlkə heç kəsə maraqlı gəlməz ona görə. Xalan da qəndini pişirib-pişirmədiyini də tuta bilmirsən. Çay içdiyi yerdə, bir də görürüm, çay qəndi xoşuna gəlmədi. Tarab, turab, pesoğu doldurur, artıq qənd olan köhnə qəndi doldurur, içində su tökür. Bir də görürəm ki, duşu qarışdırır. Yəni, xəbərim olmur da, nə var qənd pişirəcək, nə edəcək, çəkəm. Bir gün çəkərəm. Pişirəndə, evdə pişirəndə çəkərəm, yadıma düşdü, atanım, oru göstərərsən. Nə heylə eləyərsən, ya da bizə gələndə pişirəndə çəkərəm. Belə. Görəsən də. Bundan da bu qədər. Belə. Sizə ucuz keratin. Aysənin saçı keratin olunmuş kimi. Kulatka olundu. İndi göstərəcəm. Nə ilə? Bu günləri bunu aldım axı. Bu heç həmən yağlı effekti olmadı. Əslən, normal saçlar üçün yaxşı kulatka vasitəsi ola bilər. Amma Aysənin saçını bilməm, bəlkə də axıra kimi kulatka eləsəydim, bilməm necə olardı. Amma gördüm ki, kulatka bir balaca elədim, gördüm ki, qurulluq var yenə saçında. Yağlı effekti vermədi bu. Sadəcə, normal saçlar üçün yaxşı olar yəqin ki. Amma bir gün tək bununla eləyəcəm, görüm necə olur, yəni qarantı olaraq. Çünki bu önlərdə istəyirdi ki, o gün kimi çox düz olsun. Yenə o gün istifadə elədiyim bu yağdan əlimin ovucuma içində sürtdüm, saçların arasına belə əlimlə sürtəliyib başladım fenləməyə. Kulatka elədim, yəni ütü fenlə istifadə eləmədim, tək fenlə kulatka olundu. Şu, ucuz keratin. Bir neçə gündə Aysənin saçı bir günə qalxandı da, yəni o dərəcədə qıvrımdı saçı. Amma neçə iki gün oldu da, yəni iki gün idi saçı yuyulmadı. İki günə çox qəşəng, hər gün dururdu, düzdündü, tam da düz olmasa da. Yəni şişmədi saçı, qıvrılmadı. Belə. Yəni keşke buna pul verməsəydim. İndi unutdum. Yəqin ki, mən alanda orada gördünüz da 200 neçə yemişdi, 300 neçə yemişdi. Neçə 200 neçə yemişdi qiyməti, nə isə, amma bunun öz qiyməti neçədir? 60 rubildir. Yəni, həm saçı tökülməyini qabağını alır, həm uzanmalı. Deməli, bunun bir botoks effekti vermə yetənəyi var imiş. Belə bir saçı düzləşdirdi, parıldatdı, uqlatqı elədi. Bu günlük bizdən bu qədər. İnşallah sevərək və bəyənir izlədiyiniz bir vlog olar. Sağ olun. Hələlik səhər görüşəli inşallah.